keçirilən meydana yaxın gördüyünüz kimi polis əməkdaşları meydanın əhatəsini çevriyə alıblar və demək olar ki, mitinq iştirakçıları artıq meydana axışmağa başlayıbdır. Ən son xəbərləri Kanal 13-ün internet səhifəsindən və YouTube səhifəsindən izləyə bilərsiniz. Ən son məlumatları sizə verməyə davam edəcəyik. Siz mitingə hansı səbəbə görə gəlmisiniz? Mən mitingə gəlmişəm, yəni məhəllədə gedirəm, iş yoxdur, işsizlikdir. Yəni 20 yaşım var, qalmışam işsiz. Bir yerə gedirəm, 188 manat, 200 manat işə gedirəm. İşsiz kim göndərir, hansı bir vəzifəli bir şəxs göndərir. Mən istəyirəm ki, bu mitinglər həftədə, yəni ki, tez-tez olsun, bir dəfə, iki dəfə, üç dəfə. İstəyirəm mən iş yerləri artsın, çoxalsın. Yəni evimdə yəni xəstə insan var, yəni ki, işləmirəm. Məsələn, ailəsə gəlsən bir zibil işlə, ona deyirlər, siz kim göndərir, fəhlə işlə gedirsən, deyir, siz kim göndərir. Sizcə bu mitinglərin hakimiyyətin islahatlara getməsində bir rol olacaqmı? Əlbəttə ki, mənim fikrimdə olacaq. Əgər mitinglər həftədə çox olsa, ayda çox olsa, yəni mənim fikrimdən irəliləyiş ola bilər. Sizcə nə gözləyirsiniz mitinglərdən? Məsələn, əhali çox gələcəkmi? Nətər olacaq? Mənim fikrimcə bəli gələr. Çünki hamı bunu bilir, yəni ki, bu mitingi bilir, yəni ki, bu cümləri burada, yəni ki, miting olacaq. Mənim fikrimcə ki, yaxşı olmaq. Və efir vasitəsilə insanlara nə demək istəyirsiniz? Uzaqları uğrunda mübarizə aparsınlar mı, yoxsa? Əlbəttə ki, mübarizə aparmaq lazımdır dünyada.